Hüseynov Şahmir İslamoğlu. Hüseyninin futbol üzrə idman ustasıyam. Hər hazırda mən pensiyonerəm. Ancaq AFFA hələ mənim 180 maaşımı vermir. Güya deyiblər ki, bu kvartal verəcək. Veteran futbolistlərə 180 maaş hamısına verirlər. Elxan müəllim Məmmədov mənim sənədlərimi biraz arxaya atıbdır. O məndən şəxsi, mən ona deyirəm ki, sən Azərbaycan futbolunda heç nə eləməyibsən. Özü mecnunarodlu oyunlara gedir, ayda 3000-4000 dolar maaş alır. Oradan, FIFA, UEFA'dan. Onu da Asim Xudiyev düzəldir. O da Asim Xudiyevə maşın, köhnə maşınını satır. Nəyə görə? Bax, indiyənə kimi başa düşmürəm. Cəfəzgəndə bütün oyunlarını özgə meydançalarda oynayır. Deyirlər, Rövnək Abdullayev buraları remont eləyəcək. Ancaq heç nə eləməyiblər. Bir dənə meydançanı düzəldirlər. Nə pansiyonatı bax, gözünüzün qabanda düzəltmirlər. Meybeli yox. Ancaq remontu var. Zapasnoy polyanı düzəltmirlər. Əvəz edici heyət gedir, Yevlaqda oynuyor. Sağ olsun, Elmar müəllim Vəliyev. Yevlaq stadionu danışır, orada oynuyorlar. Mən birbaşa Rövnək Abdullayevədir. Elxan Məmmədovadır. Elxan Məmmədova neçə dəfə ərizələr yazmışam. Gəncə futboluna, uşaq futboluna. Köməkli eləyin, eləmirlər. Nə Rövnək Abdullayev, nə Elxan Məmmədov. Heç biri eləmir. Ancaq gəncə futbolu Azərbaycan üçün. Kramarinkan yetişdirib, Mübariz Zeynalovu, Yaşar Babayevi, Asif Əliyevi, Maşallah Əhmədovu, Arif Oruzovu, Mahmud Qurbanovu. İndiki uşaqlara ayda 4000-5000 maaş verirlər. Ona görə futbol oynamırlar. Ancaq biz vaxt olur ki, 4 ay maaş almamışıq, ancaq oyuna getmişik, Özbəkistana. Özdə 4 oyundan 5 xal gətmişik. Yəni, bunlarda patriotluq yoxdur, Azərbaycanlı qanı yoxdur. Bunlar Azərbaycan, elə bil Azərbaycanlı döylər. Mən şəxsən 1986-cı ildə Qarabağ Stepanakertdə bir dəqiqə qalmış qələbə topu vurmuşam, açılışda. Özüm də zapazda çıxıb. İndikilərdə bizi sevmirlər. Bunlar futbolu sevmir. Bunlar pulu sevir. Aylıq pulunu alır. Baş məşqçi 8000, öbürlər 5000, 4000, 6000. Futbol da oynamırlar.